Artıq qadınlar pambığın kombaynla yığımında iştirak edirlər. Adət üzrə pambığı əllə yığanlar məhsulun texnikalarla toplanılmasına da öz töhfələrini verirlər. Sıradakı süjetimizdə Sabirabaddan olan mexanizator qadından danışacağıq. Sabirabaddan olan mexanizator qadın Gülsürə İbadova kombayni idarə etməkdə kişilərdən geridə qalmır. İlk dəfə pambıq yığımına 1977-ci ildə başlayan mexanizator bu bacarığına görə vaxtı ilə mükafatlar da alıb. Mən də işlədiyim dövrdə də həmişə öndə olmuşam. Şəxsən Ulu Öndərin özünün priz təqdim edib, birinciliyi qazanmışam. Məsələn, Özbəkistanda 2 dəfə sosial istəməyə qəhrəmanı Tursunu Axunov adına prizi almışam. Riyazan şəhərində yarışda olmuşam, yenə orada da 3-cü yerə çıxmışam. Gülsürə İbadova mexanizatorlar üçün nəzərdə tutulan təlimə də qatılıb. Yeni pambıq yığan texnikalardan istifadə qaydalarını dərindən öyrənib. Biz bu yaxınlarda həmin mexanizatora agrolizingin təlimlərini başa çatdırdıqdan sonra müvafiq sertifikat təqdim etdik və həmin xanım artıq sahələrdə yığımla məşğuldur və ümid edirik ki, bu məsələ xanımların belə pambıq yığımına cəlb olması, mexanikləşdirilmiş üsulla yığıma cəlb olması, kombayn sürməsi bir ilk addım olaraq bir böyük rezonans doğuracaq və digər xanımların da bu sahəyə marağını artırmış olacaq. Gülsürə İbadova artıq ağ qızılın tarlalardan toplanmasında rahatlıqla iştirak edir. İndi özüm sərbəst tək idarə edirəm. Məsələn, bugündən 3 gündür pambıq dərəm, sif də yığdım, deməli 5 hektar yarım, sonra yığdım 7 hektar, 2 günə. Maksimal 7 hektar yığmaq olur. Gülsürə İbadova deyir ki, işin çətin və asan olması önəmli deyil. İnsan sevdiyi peşə ilə məşğul olanda yorulmur. Mirəl Əkbər Hüseynov, Nərmin İbrahimova, Sabirabad.